امام سنا من روح مقدس نزبور لسان ان شاء الله کربلای معلی سنا یخن نزبور لسان بیر عالی صلوات علیه İnşallah bundan da ali salavatını isteyeceğim. Ağa İmam Zaman Ağa'nın zuhru təcil olsun. Ve müqəddəs vücudu yerin göğün belasından hifz olsun. Günler İmam Zaman Ağa'nın üçü değil. Üç günlerle o başsız cenazeler istiqunlar üstünde kaldı. Üç günden sonra İmam Zeynül Abidin geldi. Şehitleri bile defnedildi. Allah-u Kərbəla şəhidlərinin ehtiramına buradan olan əzadarların nə dərdləri var, dərdlərinə dərman etsin inşallah. Amin. Xanım Zeynəbəl-i Kübranın dilindən mən bir neçə söz oxuyacağım. Həm nə olarsan mənlə, səsimə səs verərsən inşallah. Üçün aşura oldu, bitti. Aşuradan sonra iş qaldı xanım Zeynəbə. İş qaldı xanım Zeynəbə. Və bundan belə iş hamısı xanım Zeynəbə düşdü. İnşallah çox yormayacağım səni. Xanım Zeynəbin də inşallah o toz basan qəbrinə zəvvar basan eşqin qədər bir adı isə Allah نگاهی اشکین قربانی جان یرالی باشدن کچیب دیریدن قرآن جان یرالی ای قتلی گاهی İçəndən sonra sözün nədir? Zeynəb sənin yolunda hazırdır hər bəlayə
Teşmişe sallamalı Süfyan-ı can yaralı Eyvah Hüseyin eyvah Eyvah Hüseyin eyvah Eyvah Hüseyin eyvah Eyvah Hüseyin eyvah Bir de denen eyvah Hüseyin Allah an verirəm səni İmam Hüseyn ağanın o yetim balalarına O dədəsiz qalan balalarına O adamsızlarına Zeynəbin o pərişan anına Dedi Hüseyin Səzdəgahı eşqə saldın Qanlı canım azı qardaş Nə babam qılıb nə cəddim Sən qılan namazı Qardaş Gedirəm qardaş Hay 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 Ayrılık bir çetinci, ayrılık bir çetinci. Hanım Zeynep bir sözü nesil çakaladan ayrıldı. Hiç gerberde olursan, ben dəqiqən bilirəm əyləşənlərin hamısı çakaladır. Olmayanlara da Allah bir gecə nəsib edir. Ürəyi Kərbəla həsrəti ilə döyünəni apar Kərbəlaya. İndi orada denək ki, hazırlaş qəyirdir vətənə. O nə cür ayrılar onda? Görürsünüz, mən görmüşəm ha, özüm ki aşiqdə öyrə, mən aşiqi görmüşəm ha. Gecə yatmaz, gecə yuxusuna, yuxu gəlməz gözünə. O qalsın belə, mən deyə də söz deyərsin. İndi Zeynəb ayrılır Kərbəlada, bilirsiniz hansı Zeynəb diyor. Uşaq idilər, bunu deymişəm də mən şeyrə alışım, uşaq idilər. Həyətdə oynayırdılar İmam Hüseyin Amin. Peyğəmbər də baxırdı bu həvələrinə. Birdən Sərman çağırdı, dedi, Sərman yaxın gəl. Sərman dedi, Peyğəmbər məni çağırdı. Gəldim, dayandım, dedim, ya Resulallah, buyur ki. Dedi, Sərman, bu bana qardaşa bax. Sərman dedi, baxdım, bir qeyri adın şey görmədim. Dedim, ya Resulallah, bazı qardaşlar oynayırlar həyətdə. Dedi, o Səlman, yaxşı bax, gör, nə görəcəksin? Səlman deyir, bir dəmə baxanlar, uşaqdırlar, yəni uşaqdırlar. Bilmirəm, birinin 7 yaşı var, birinin 5 yaşı var. Evinizdə uşaq böyüdürsünüz ki. Səlman deyir, bir dəmə baxanlar, gördüm anlar. Bir mənzərə gördüm Hüseynə ara əyağın qoyur, Zeynəb əyilir, dodaqların qoyur, əbiyyəmdir, lağın qədərdir. Uşaq deyərəm, lan, birinin 7 yaşı var, birinin 5 yaşı var. Bu nə məhəbbətdir, bu nə sevkidir, bu nə eşkidir, bunlar bir-birinə bağlanırlar. Səlman deyir, gördüm Allah, həyatda bu bazı qardaş oynayırlar. Hər yerə qədəmin Hüseyin qoyur, Zeynəb əydir, əyaqlarından ölür. Arka çiğdə bağır, demişsin, sənə canım qurban qardaş. Əydi, baba, bazını Kərbəladan ayrılır. Nəzir ayrılırlar. Bir də baxdı Kərbəlanın çölünə. Dedi, ay əsən küləklər, ay uçan quşlar. Dərdi gökümədir. Siz şahid olun, mən qardaşımdan ayrılmadım. Məni məcburən ayrıldılar. Ay, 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 ay. Dedi, Hüseyin, and olan zaman ölən nənəm Fatihə. Hüseyin, and olan
namusu kurbanın eliye sigerem. Hüseyin and ola dedem elinin başını yarasına. Hüseyin eğer ihtiyar elimde olsaydı ben de burada ölerdim dedem. Hüseyin neydi beni çevren senden ayrıldılar dedem. Uca değil ya Hüseyin. İstediler Kerbela'dan ayrılarlarım. Zeynep Dore'de bakır balaları. Allah göresen balalardan kalan var ya yok. Zeynep ürevin gemine kardeşimin kodakları kurbağa kalır. Ya Allah, her sinesinde doğruya bakır. Balaca balalı aram eledi. Tamamı balaları bindirdi develerin üstüne. Neyledi? Birden gözü sataştı. Evvelde dayanan devenin gözüne hafi alim meserdi. Zeynep'in gözü sataştı, o devenin gözüne gördü. Allah devenin gözünden yaşlar. Onu değil tercih ederdi. İmam Zeynul Abidin'i sahibi dedim, sen zalim yakınca valla. Dedi bana sen de dünden sonra, atından sonra benim serverim sana bana, sen benim imamımsan. Sen bileceksen bu heyvanın gözünden gelen yaşlı sebebi. Sen bana diyeceksen bu sebep olur, bir sebep olmaz. Dedi sen cadın bana bir bakışına bu heyvanlara gör ne meselerdi, ne sirridi. İmam-ı Seccad bile hay haydan ağladı. Dedi emme o kabakta duran dede o birilerine dedi. Yollarda yavaş yedim bunlar Fatıma babalarıdı. Hay amma o gözüyle onlara şahreledi. Ne bade telesi ki Resulullah, ne bade dere tepelere nihayeti günah. Bunlar peygamber babalarıydı, bunlar Hüseyin'in babalarıydı. Bunlar dedesizdirler, bunların hürmetidirdi. Kudaya seni yanında veririm, o alun lehin o vahidine. Senin derdine derman et. Ağlayacağım inşallah, göz yaşaracağım senden inşallah. Ama neçə dənə burada ehsasiyyətli şiir var. Əgər bir eşq eləsin, cavanlara mənim ömrüm qurban, canım qurban. On neçə gündür siz İmam Hüseyni ağlamaqdan yorulmamışsınız. Allah sizi yormasın. Diz üstə əyləş, ədəbə qurbanlanın. Aqsaqqallarla işim yoxdur. Mədisin ədəbi diz üstədir. İmam Hüseyni ağlamaqdan sizin ədəbi. Diz üstə əyləş, qurbanın sənə. Hüseyni Həzrəti Sultan, Hüseyni Həzrəti Eş. Yaxşı olar. Hüseyin'di Hazreti Sultan, Hüseyin'di Hazreti Eşk, Hüseyin'di Şam Terim Şehriyar-ı Dolet-i Eşk, Hüseyin'di Şehri Bahar'ın Redif-i Kafiyesi, Hüseyin'in adını pozsan keder teravet-i Eşk. Yaxşı qulaqas, əhsərimi də əsk edəmə ki, həm. Hüseyindi həqi cəmilin cəmil oynəsi, Hüseyində nəqş olunub oya oya surəti eş, Hüseyindi həqi ələl həqi nəbbərin qədəmi, Hüseyin kim dana bilməz nədir həqiqəti eş. Peyyəmbəlani ulul əzmidən soruşdum mən, Peygamberani ulul ezmiden soruştum ben. Deyin ceza günü kimdir şefii ümmeti eş. Buyurdular kasem ellerde kovranan bedene. Fakat Hüseyin'e berazende dur şefaat eş.
cildinden yazıptılar ki Hüseyin'dir delili hilgati eşk. Cenab-ı Ruhlemin'den sual ettim ben muarrifi ola ta esmi eşki esaleti eşk. Dedim Hüseyin'e eşküm mecer ne nisbeti var buyurdu Fatıma'nın oğludur hubiyyeti. O göz ki məsli Hüseyindir. Buna məxsusən zavallar yaxşı bulaqsın. O göz ki məsli, o göz ki məsli Hüseyindir. Şərabə göz dikməz Hüseyin nur bilən afitabə göz dikməz. Hüseyin'in nur, afitab güneşe diyecek. Hüseyin'in nur bilen afitaba göz dikmez. Kıyamet sözleri var. Hüseyin o gün için 1400 zirzi etri gelir. O etri ile zahar kim külabe göz dikmez. O etri ile zahar kim külabe göz dikmez. O ətri iləsə hər kim günabə göz dikməz. Hüseyin o surədi təfsir olunsa ayələri. Buna bak. Hüseyin o surədi təfsir olunsa ayələri. Müfəssirani zaman heç kitabə göz dikməz. Hüseyin zihazeyi eşkin şərifi müstəhidi. Şərəfli aşıq odur şeyh Xoşabəm göz dikməz. Hüseyni düz tanıyan cənnətin yolun tanıyan hesabı səndişi yomul hesabəm göz dikməz. Məxsusən zamanlar buna bir əhsən istəyəcəm bu misrə ilə buna bak. Hüseyn muridi nəzabət gəzər nəcib yaşar. Nəzabət gəzər, nədir yaşar. Gözümdə çor eləsən, bir hicabə göz dikməz. Söz budur ya. Hüseyin muridi nəzabət gəzər, nədir yaşar. Gözümdə çor eləsən, bir hicabə göz dikməz. Hüseyin deyib qanada Hüseyin deyib qanada Cəbrəil ol ey şiəm ki Cəbrəil olan o diqabə göz dikməz. Hüseyinə ağlamaq ilan cəvahir et gözünü özü cəvahir olan durnabə göz dikməz. Göz dikməz, gəldim çatdım o ürəyim istəyən yerə. Hüseyin kimində görüm, kim fədayı yar oldu. Hüseyin kimində görüm, kim fədayı yar oldu. Tamam darı nədarım verib xumar oldu. Hüseyin kimi de görüm kim əbade kündaşıdır. Oğul cənazəsi üstündə dağdar oldu. Hüseyin kimi de görüm hansı hacinin ayağı. Bətər yerlər var, söndür onu, önüne bak söndür onu. Hüseyin kimi de görüm hansı aşıqın
Hüseyin kiminde görüm, bunu yok yazan buna eşkine. Hüseyin kiminde görüm, hansı hatinin ayağı. Minada kestiği kurban şiiri kar oldu. Hüseyin kiminde görüm, hansı eş aşığın sinesi. Ayaklanıp eteyak ile tarumar oldu. Hüseyin kiminde görüm, hansı bir şahen şahın kalıp cenaze süryan celadı kar oldu. Dolandı Zeynep o başsız cenazenin başına. Dedi Hüseyin bacın ölsün ne rüzgar oldu. Dedi Hüseyin bacın ölsün ne rüzgar oldu. Sen Allah, seni anda veririm hanım Zeynep'in tutulan nefesine. Sen benim okuma bakma. Burada bir kıyamet sözleri yazın. Hamısı hanım dilim, hanım Zeynep'in dilimine. Bu şair sözüdür. Rabb'ı elə batının öz qeydətindən rəl gələn sözüdür. Məhəbbətindən rəl gələn sözüdür. Gördülər bir hanım bir əlləri qoynunda biləcəz. Şehidlerin arasında gezdiniz. Yana yana bir ay anamın oğlu sesimi çıkar görüm hayatınızı. Hüseyin ətrim mənə gəlir ama özümü tapa bilmirəm. Dədəm oğlu. Ah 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 bu günlərin rozası ya. Elə yana yana səslədi dedi Hüseyin sesimi çıkar. Sesin gelsin görüm hayatınızı. Kendi cenazeni topdu, cenazeni topdu, ay yasa gelene. Amma nidə topdu, bak diye bir Abdillah'ın cenazesine bacı değil. Ay evde bacı nefetinize cennet, ay bacı kestimize cennet. Ben bir üstaddan öyleştim bu sözü. İndi burada bir eyleşenlerin birine diren seni anda veren bacımın canına. Anda verenden sonra ondan bir şey iste gör vereceksin yani. İndi Hüseyin seni anda veren bacımın canına bir ağalık ele. Bunlar buradan el boş yalan sarma. Bunlar gelirler sana ağlama. Zeynep geldi cenazeni topdu. Anla hansı cenazeni. Ne bedende el var, ne kol var, ne baş var. Dedi Hüseyin hansı nişanıyla seni tanıyım. Ne de var. Ya Allah, ya Allah, ya Allah, ya Allah. Bana baktı. Dedi Hüseyin zahir. Sultansan sahirdi kıyafından sen şah-ı şehidansan şahane libasın yok be sen de sultansan ay gör gör uzadı Hüseyin buna bak dedi Hüseyin piyamber oğlu sana ama soyum çöneyim. Ah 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 ah. Peygamber olmuşsa yan. Ama soyunma çöneyim. Haram zadeler ahir nesil bir kar oldu. Dedi Hüseyin. Beni kıyamet edeç yandırar bu sahne Hüseyin. Bu sahne iki gözüm görecek. Aşkı var oldu. Hası sahne. Hansı sahne? Böyle baktı gördü Allah cenazenin üstüne ne kadar taş atırlar. Ne kadar taş atırlar. Ne kadar taş atırlar. Yadıma düşmeyen şiir yapma düşür ha. Baktı cenazeye gördü ama ox vuran, neyse vuran. Taş atan, ne kadar taş atırlar. Dedi Hüseyin, məktələ geldi dedi Hüseyin. Didəmdə qan yaşma Hüseyin. Səs verin mənə.
Hardasan səs ver mənim, nə yar o yoldaş var Hüseyin. Düşmənin kamə çatır, hər əldə bir baş var Hüseyin. Vaxtı cənazəyə dedi Hüseyin, bilməz idim Kərbəlada bir belə daş var Hüseyin. Bilməz idim Kərbəlada bir belə daş var Hüseyin. Buna bak, gör nə yandırdı vaxtı. Dedi Hüseyin, nə qədri daş vuraram, nə qədri daş baramam, ağlı qətli qahımdə. Sənin təkansı şəhən şahı, sən qısar oldu. Bunları dedi, dedi, iki dənə bundan okuyacaq, ürəvi yandıracaq. Dedi Hüseyin, nə var, nə kimi eylir, nə var, nə istazlar. Əza tutub sənə xatir, əza reyhanlar. Kəbir eskidə üryan yatıb sana yaranır. Sənin bu halda qalaqlayır biyabanlar. Hüseyin sülən gün orta çağırlar rügəyyev yerlə uzaqlayım sinəmi dəstə dəstə pecanla uzadın əl Hüseyin ayaman, ayaman mən bilmirəm bu mislər kimindir İştibah eləməsəm mərhum müzəvinindir Belə baxdı cənazəsinə Dedi Hüseyin Dünən günərdə çağırlar Üzün üstə yatırlar Düzəlməmsən Səbzə qalınlən Hüseyin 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 Belə baxdı Dedi Hüseyin evin abadılar Nənəmin ətri gəlir Qanlı gətli qalınlən Ay qardaş Uzadı Hər nəyim var sənin qədəmlərimə qurban Allah olsun bu mənbərə bir yad edin Əyləşdi, ağladı, ağladı Əyləşdi, ağladı, ağladı Belə bağdı cənazi Nə əlin ələ ala bildi, nə başın ələ ala bildi Bunun bilmirəm, nə halla oxuyayım mən Nə yarın mən oxuyayım ki, mən səni təsir eləmişsin, bax, bazı sözünə bax. Aldı cənazəni ürəyinin başına, dedi Hüseyin, nə əcəb düşdü nəzizim, əcəbəndən ələsən. Nə əcəb düşdü nəzizim, əcəbəndən ələsən. Öpürəm həncərini, bəlkə bir ardın cələsən. Hüseyin icazə ver, kəsirəm boğazından öpür Öpürəm həncərini Bəlkə biraz dincələsən Qol versən də Hüseyin mən öləndə gələsən Ay qardaş Səs ver Hüseyin Hadi əyləşdi qardaşın üstündə, dedi ağladı Birdən gördü xeymədən bir balaca qız uşağı gəlir Allah-u Əcibə Zeynəbi bu mənzara çox yandırdı ya Belə baxanda gördü rügəyyə gəlir Dedi ağladı, mən nə cavab deyəcəm Nə deyəcəm mən? Balaca qız uşağı gəlir Rügəyyə gəlir, gözü sadaşdı dədəsinin cənazəsinə Dedi, əmma haza nə şümə Bu kimin cənazəsidir? Bu kimin nə işidir? Uşağıdır, Allah görsətməsin. Üç yaşında uşağı dədənin cənazəsini görə başı yoxdur mədənin. Dediyəm, bu cənazə kimindir? Zeynəb başını sallayacaq. Dedi, valla bu mənim əllərdə ölən qardaşımın səni sədə dövün cənazəsidir. Ay, valla. Gördülər rügəyyə əyləşdir başlı cənazənin qabağında Dedi baba Mənin ləzi əysə mən əlası qərisindir Ya əbədi Kim məni üç yaşımda yətim eləni Ay baba Kim səni saqqalıma qalsın deyir
yasin batısı bağlar. Hasret bakıram yar ve derman evezinde. Yaralı can yaralı. Ben sana kurban yaralı. Bunu hamma mənə səssizə belə inşallah əyləşdirə yerdə Nuhə deyib əyləşdirə. Sonra bir də əbəsizə inşallah. Belə baxdı, dedi Hüseyin. Sarıvan vermirəm biz hər o zaman gedirəm. Sarıvan vermirəm biz hər o zaman gedirəm. Seni o dalide kardeş koyu bir yan gedirem. Yaralı can yaralı, ben sana kurban yaralı. Yaralı can yaralı, ben sana kurban yaralı. Bana sen yaralı, ben yaralı. Diyemler sen yaralı, can yaralı, ben yaralı. Yandı o şikayet, yandına bırak mısın yaralı. Bir de yaralı, can yaralı, ben sana kurban yaralı. Bu ne alemdi Hüseyin? Bu ne alemdi Hüseyin? Sen yaralı, ben yaralı. Bir de mehabbet ile bana alemdi Hüseyin. Sen yaralı, ben yaralı. Zülfü ikbali mezun bile felek şane vurur. Üsran rehberiyem eşyerimiz setle durur. Meni mernakede bir kuşeyi geldim oturur. Ne büyük kalbine gör Şam'a Hüseyin son gidirem. Yaralı can yaralı, ben sana kurban yaralı. Yaralı can yaralı, ben sana kurban. Bir nefer yok dalımızdan sefer üstüne sefer su. Kim bakır el gebe ses vermedi affeyle emu. Kim bakır el gebe ses vermedi affeyle emu. Öpmemiş ellerimi değmeni tahtan gidirem. Ne deyim mezarı gavrette yanan ellerden. Ne deyim katlicahında yoyulan ellerden. Elvan, kaş göreydin nece ayrı.
Ərvatım, sən niyə əlini yavaşdırsın? Ərvat, mən görün eşkinə. Allah bu əlini qaldırdı, bu əlini namərd qabağında təhsil edəməsin inşallah. Nə deyim, əcəri qonqlər və yanan ellərdən. Nə deyim, qətri gəlirlər, yuyulan ellərdən. Kaş görəydin, necə ayrıldın bu əsgərdən. Kaş görəydin, necə ayrıldın bu əsgərdən. Nə deyim? Sen şu hedef serveri, ben hüsrana rehberi. Ben gol, gol serveri, ben hüsrana rehberi. Ben gol, gol serveri, ben hüsrana rehberi.
Kızıl kan kimi eyvan, keyif tuş hem hümran, bu herremler olsun.
Hüseyin'in öper eyvay Töker gözyaşı olsun Yaransın anıda vay İmam-ı Segal eyle Sirat-ül Harem eyle İmam-ı Segal eyle Sirat-ül Harem eyle Hamişi elerimle Selam olsun Hüseyin'e Hamişi elerimle Selam olsun Hüseyin'e Hüseyin'in bedeninde dimağda Hüseyin'in bedeninde dimağda dedi Beş İmam Segal eyle Sirat-ül Harem eyle İmam Segal eyle Sirat-ül Harem eyle Hamişi ellerinde Selam olsun Hüseyin'e Hamişi Selam olsun Hüseyin'e, selam olsun Hüseyin'e, selam olsun Hüseyin'e.
يا أبا عبد الله بأبي أنت وأمي يا أبا عبد الله بأبي أنت وأمي يا أبا عبد الله يا حسين صار الله يا أبا عبد الله يا حسين صار الله يا أطول مرحبا بأبي أنت وأمي يا أبا عبد الله بأبي أنت وأمي يا أبا عبد الله Yar değil, lembek Hüseyin, zildar değil Yar değil, lembek Hüseyin, zildar değil Yar değil, lembek Hüseyin, zildar değil Cüz veren, kullar veren, serdar değil Lembek Hüseyin Cüz veren, kullar veren, serdar değil Lembek Hüseyin Cüz veren, kullar veren, serdar değil Lembek Hüseyin Matem değil lembe Gem değil lembe Küsim matem değil Zillete baş eğmeyen Perçem değil Zillete baş eğmeyen Perçem değil Ay hay Bir evi ente ve onni Ya eva Har değil, lembe küsek Gel har değil, lembe küsek Sohbet ile affeler İsmar değil, lembe küsek Sohbet ile affeler İsmar değil, lembe küsek Lemb değil, lembe küsek Kokem değil, lembe küsek Lemb değil, lembe küsek Kokem değil, lembe küsek Her değerle Çinem Zeynep değil Lembek Her deyende gel Çinem Zeynep değil Lembek Hüseyin Bi ebi ente ve omni Ya eba ebni elvaat Bi ebi ente ve omni Ya eba Hay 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 Bi ebi ente ve omni Ya eba Ya Hüseyin sallallahu Ya Hüseyin sallallahu Ya Hüseyin sallallahu ya Allah